Amma mənə çox maraqlı olardı bilmək ki, alpaqut sözü nədir, yəni mənası nədir? Alpaqut sözü nə deməkdir? İlk öncə qeyd etmək istəyirəm ki, ilk mənbə olaraq Divan-ı Lüğəti Türkdə 10-cu əsrdə Bağdatda bu kitab yazılıbdır, Mahmud Qaşqarlı tərəfindən. Bu kitabın da alpaqut adı necə təsir olunub? Düşmənə qarşı tək başına döyüşən, heç bir yandan tutulmayan, yəni ələ keçməyən igid. Ancaq bu adın mənası deyil, bu adın statusudur. Hı-hı. Yəni hər hansısa bir rütbənin statusu olduğu kimi, tutaq ki, çavuş manqa komandiridirsə, onun 10 əsgəri var. Belə. Ancaq çavuş sözünün mənası tamamilə ayrıdır. Alpaqut sözündə mənası tamamilə ayrı bir şeydir. Hı-hı. Alpaqut sözünün kökündə alp durur. Yəni alp sözü durur. Hamıya məlumdur ki, alp sözü döyüşçü, bahadır, yəni qəhrəman, yəni igid deməkdir. Hı-hı. Bəs qut sözü nədir? Qut belə deyək, müqəddəs bir belə deyək, məna kəsb eləyir, yəni göydən yerə inən qut deyilən bir anlayış var. Bu, müqəddəs ruha, müqəddəsliyə işarədir. Nəyə görə alpaqut xüsusi olaraq vurğulanırdı bu döyüşlər qədim türk və yaxud da yoğun dövründə? Alpaqutlar xüsusi təyinatlı, indiki dillə desək, xüsusi təyinatlı döyüşlər hesab olunurdu. Məsələn, döyüş başlamamışdan öncə gecə vaxtı alpaqutları göndərirdilər. Qarşı tərəf olan ordunu gecə səhərə qədər yatmağa qoymurdu. Hər bir tərəfdən hücuma keçib, belə deyək, o ordunu ayaq üstə saxlayırdı. Yorurdu. Ki, bəli, yorurdu. Əlavə olaraq da döyüş zamanı qarşı-qarşıya 3 nəfər, hər hansısa bir 3 nəfərlə çıxartmaqla döyüşün taleyi həll olunurdusa, o zaman alpaqutları çıxardırdılar önə. Ona görə ki, alpaqut hər tərəfli döyüş, belə döyüş üslublarına malik bir döyüşçü idi, bahadırdı ona görə. Ancaq qədimdə belə bir döyüş sənəti olubmu? Xeyr, olmayıb. Qədimdə, sadəcə biz qədim türk döyüş sənətlərini, müasir türk döyüş sənətləri və müasir bəzi döyüş növlə populyar... Bəli, sintez eləyərək, niyə görə alpaqut adını qoymuşuq? Çünki qədim türk titullarının içərisində ən mükəmməl səviyyədə, ən yüksək səviyyədə bahadır olan şəxs, yəni titul, bu alpaqut tituldur. Və qeyd etmək istəyirəm ki, alpaqut adı... qədim olduğu üçün hamı elə bilir ki, döyüş sənəti də qədim. Amma xeyr, bu müasir döyüş sənəti.